Birinci Vice-Prezident Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın təşəbbüsüyle Novruz Bayramı münasibətiyle az təminatlı ve diğer hassas kategoriyadan olan ailelere ərzaq sovqatları çatdırılıb. Bu dəfəki Novruz Bayramında Respublika üzrə ümumilikdə 100 min ailəyə baş çəkilib, onlara Fondun Prezidenti Mehriban Əliyevanın bayram təbrikləri çatdırılıb. Qeyd edək ki, sovqatların ailelere çatdırılması mövcud karantin rejiminin tələblərinə əməl olunmaqla Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi ve Regional İnkişaf İctimai Birliyinin könüllülərinin dəstəyi ilə həyata keçirilib. Agrar Tədarik və Təcizat Açıq Səhmdar Cəmiyyəti və Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti sovqatların regionlara daşınmasına və paylanmasına dəstək verib.